Belə dəstək qrupu olmamışdı. İki aparıcı. Kaş ki ifaçımız ortada balaca bir muğam ifa eləydi, bəlkə onunla tam olardı. Eləməsə də muğam xırdalıqları, nəsə bir gediş. Balaca bir muğam yani ifa eləsəydi. Tanıyaq, görək niyə eləməyib. Əhmədov Məbud, 26 yaş, Bakı şəhərindən qoşuluram. Xoş gəldin. Xoş olun. Xoş gəlmisiniz. İlk dəfədə yarışmada iştirak edirsiniz. Bəli, bəli. Mən özüm Milli Konservatoriyada təhsil almışam. Bakalavr və magistratura təhsil pilləsində. Maşa, konservatoriya. Hansı ixtisas? İxtisas. Xanəndəlik. Xanəndəlik, bəli. Xanəndəlik. Sizə aiddir. Mən cavabını verim. Niyə məhz bax bu mahnını ifa edir? Yəni, mövzu, yəni çox gözəl bir seçim idi hər dəfə. Bəli, mən özüm 2-ci Qarabağ müharibəsi iştirakçısıyam. Çox sağ olun. Qazi qardaşımızı, bizim iştirakçımızı bütün arena ayaq üstü almışladı. Mənim əzizim. Mən sizi televizorda görmüşəm. Mən bircə kəlmə söz demək istəyirəm. Bəli. Əsas qələbəni siz artıq qazanmışsınız. Çox sağ olun. Bu qələbə olmasa da olur. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin. Çox sağ olun, var olun. Tanrı sizi qorusun. Mən sizi... Yəni, cəhbə bölgəsində sarğı sarıdığınız zaman görmüşdüm sosial şəbəkələrdə. Mən dedim, axı, üzünüz mənə tanış gəlir. Mən təklif edirəm ki, bizim kreslolarımızı geriyə çevirəsiniz. Yenidən dönək. Mahnını yenidən ifa eləsin. Olar bir istisna. Allah, adam xəcalət çəkir. Amma... Amma hər şey bir kənara qoysaq, əgər sırf oxumaqdan danışsaq, çox sevilən, hər kəsin dilində olan, illərlə dillərimizin əzbəri olan bir mahnını oxudunuz və hal-hazırda da hər kəsin, necə deyim, ifa etdiyi, etmək istədiyi bir mahnıdır, sevilən nəğmədir. Bunu daha gözəl oxuyardınız. Mən niyə bu nəğmə haqqında bu qədər danışdım? Daha fərqli oxuya bilərdiniz, daha belə... Samirə xam, o əməliyyat masasının üzərində uzanmışdı və həkimlər əməliyyat edirdilər də, səhv eləmirəmsə. Və o əməliyyat altında... Həmən olmansa, Məbud.
Ay. Və o əməliyyat prosesi zamanı o mahnını Qarabağ mahnısını ifa edirdi. Elə yanğınla ifa edirdi. Elə yanğınla ifa edirdi. Mən xatırladım. Dediniz xatırladım. Sən çox gözəl oxuyursan. Amma bəli, zildə Samirə xanımda bir balaca istədiyimizi axtardıq. Amma səbəbini bildik, artıq səbəbini bildik. Buna həm sağlamlıq mani olur, həm o Qarabağı oxuyanda bizdən fərqli olaraq siz başqa yanğı ilə, başqa hisslərlə oxuyursunuz, o əlbəttə ki, sizi kədərə apara bilər. Çünki siz orada çox əziyyətlər görmüşsünüz. Yəni, əgər hiss, amma artıq qələbə var, ona görə bunu daha ürəkli oxumaq lazımdır. Və bir şeydə hiss elədinsə, sən səhnədə bu durduğum müddət ərəfəsində, mən müsif heyətiyəm də, hər halda istəsəm otura da bilərəm, istəsəm də dura bilərəm, amma sən hüzurunda oturmağa cürət eləmirəm sözün açıq. Sən mənim üçün doğma, əziz bir insansan. Ona görə biz sizi ayaq üstə yola salaq. Biz səni çox sevirik. Çox sağ olun, var olun. Sənə qurban, sənə qurban, icazə ver sənə, Allah sənə can sağlığı versin, səs yorğundur, səs yorğundur, balıqdır. Sənə qurban olur, məni qarışlar, ay balıqlarım. Dönə də öz istəyirəm.